Bugün Energetika Naziri Natiq Əliyev onda Dövlət Neft Şirkətinin prezidenti idi. Natiq müəllimlə xatirə və təəssürat müsahibəsini xüsusi müxbirimiz Ceyhun Əsgərov aparır. Natiq müəllim, ayın 20-si barəsində danışacağıq, amma sözsüz ki, əsir müqaviləsini aparan bir yol var idi. Bugün 2014-cü il sentyabrın 17-sidir. Düz 20 il əvvəl, bax, sentyabrın 17-si və yaxud yox, bu tarixlərdə nələr baş verirdi? İstəyərdim ki, həmin o pərdə arxası, heç kimin bilmədiyi, sizin, Heydər Əliyevin və bir neçə nəfərin bildiyi hadisələri bizə danışasınız. Bütünüz o günlər unutulmaz bir günlər idi, ona görə ki, ümumiyyətlə 1994-cü il bizim xalqımızın tarixində çox böyük bir məsuliyyətli bir il idi və bilirsiniz, əgər bizə aid sualdırsa, bu il ümumiyyətlə çox gərgin danışıqlar keçirdi. Bunlar bir neçə də bunu da danışmışıq, deməli Türkiyədə bazı bir orada 15 günü, 20 gün İstanbul'da bütün şirketlerden bir yerde kontraktlar hazırlayırdı. Onun demek var ki 70-80% hazır idi. Ondan sonra iyul ayında biz Houston şehrinde Amerika'ya gittik. Onda çok büyük bir böyle de bizim komandamız var idi. Ona rehberlik eden de büyük bizim prezidentimiz İlham Əliyevdi. Ona göre ki bu kontraktın başında hala özü dayanmıştı. Özü danışıqları aparırdı. Özü rəhbərlik edirdi. Ona görə ki, orada nəinki iqtisadi hansısa böyük məsələlər dururdu onların yanı həllin. Ancaq orada bununla yanaşı siyasi məsələlər də vardı, diplomatik məsələlər vardı, dövlətlər arası münasibətlər məsələləri vardı və s. Ona görə bunu bir də qeyd etmək istəyirəm ki, hörmətli prezidentimiz o vaxtı Dövlət Neft Şirkətinin birinci vice-prezidenti vəzifəsində bu danışıqlara da rəhbərlik edirdi. Biz bunu biz qayıtdıq, bilirsiniz, sentyabrda nə oldu? Sentyabrda biz deməli qayıtdıq Houstona və bunu bir neçə dəfə bizim ulu öndərimiz xatırlayaraq bunu qeyd etmişdi ki, mən Natiq Əliyevi dərhal Houstona qayıdandan sonra mən onu qəbul etdim və o mənə deməli danışıqların nəticələri barəsində çox böyük bir məlumat verdi və s. Doğrudan da belə idi. Mən təxminən yadımdadırsa bu 12 sentyabr olubdu. Məni qəbul etdi ulu öndərimiz və mən ona ümumiyyətlə əsas prinsipları, yəni hansı biz hansı nəyi müdafiə etmişik, daha doğrusu kontraktda və nəyə nail olmuşuq. Mən ona çox ətraflı bir məlumat verdim. O razı qaldı, dedi, mən bəzi tapşırıqları Nazirlər Kabinetinə verəcəyim, parlamentə. Onlar da deməli nazirləri o vaxt yıxsınlar, baxsınlar, bir də baxsınlar, məruzə edəcəksiniz. Ancaq o vaxt mənə dedi ki, mən qərar qəbul etmişəm ki, ayın 20-sində artıq bu kontrakta biz imza verəcəyik. Və dedi ki, bu böyükdür bunu tədbir kimi görürdü. Yəni bu həm indi biz hamımız danışa bilərik və deyərik ki, tutaq ki, kontraktın çox böyük siyasi, iqtisadi, sosial. Bu kontraktın təsiri bilmən belə bir bizim dövlətimizin ya o vaxtı respublika bir sahə yox idi ki, ona bir təsiri olmasın. Ona görə ulu öndərimiz Heydər Əliyev o vaxtı bunu çox böyük bir vacib bir hadisə kimi qiymətləndirirdi və bildiyiniz kimi bütün dünyadan çox yüksək rütbəli rəhbərlər gəlmişdi. Demək olar ki, nəinki o orada kontraktda iştirak edən və neft şirkətləri bu ölkələri təmsil edən ölkələrin rəhbərləri, ancaq bizim dostlarımız, dost ölkələr və s. onlar da gəlmişdi, çoxlu qonaqlarımız vardı. Ama o vaxt əlimə gəlimdədir ki, 12 sentyabrda mənə dedi, ancaq bunu biz gizli yox, ancaq bunu çox əvvəldə də çox bir PR etməyək. Ona görə mən onu başa düşdüm. Ona görə ki, o zaman çox təhlükəli bir vəziyyət idi. Rusiya faktoru. Yox, mən deməzdim ki, Rusiya faktoru. Rusiya artıq, Rusiyanın
neft nazirinin mavini de gelip iştirak etti bizim merasimde ve ben demezdim ki Rusya artık neyse edebilirdi. Evvelceden yani Rusya bir itiraz edirdi, siz bilirsiniz. O nota da verilmişti vaktiyle vesaire, itiraz edirdi ki Azerbaycan bir tarafli Kazak Denizi'nin statüsü hel olmadan biz hansısa hareket edek, harici şirketleri Kazak Denizi'nde getirek. Yani buna göre onlar doğrudan da çok ciddi itiraz edirdiler. Önce siz bilirsiniz ki o vakti ulu önderimiz Heydar Aliyev buna bakmayarak çok katı öz fikrini demişti ve demişti ki Kazak Denizi'nin sektörü, Azerbaycan sektörü, bu bizim Azerbaycan Respublikası Konstitüsyası'nın jurisdiksiyası altındadır ve biz bunu müstakil olarak öz kararımızı veririk ve bunun üstünde dayanırız. Ve bu mesele halloldu. Ve ben inanmıyorum ki o vakti böyle bir açık şekilde hansı bir devlet bunu gösterebilirdi. Ancak daha doğrusu olabilsin ki içerimizde de burada, dahilde de siz bilirsiniz ki vaziyet o kadar yaxşı da değildi ve derhal kontrakt imzalandıktan sonra hoşa gelmez hadiseler baş verdi Azerbaycan'da. Bilirsiniz suikastlar oldu, sonra tezizhanadan demeli bazı ne diyeyim cinayetkar adamlar kaçtılar, onları sonra Respublikadan da bazıları kaçtı gitti vesaire vesaire. Bunlar hamısı təşkil olunmuş şeylerdi. Ona göre Heydar Aliyev o vaxtı bilirdi ki belə bir hadiseler baş verebilir ve bazı qüvvələr var. Ben sizinle tamamen razıyım, hem daxildə hem xaricdəki bu kontraktın imzalanmasının karşısını almaq üçün hansı bir hadisə törədə bilərdilər. Ona göre o mənə de dedi ki, çox buna siz yani yaymayın, ancaq hazırlaşın. Ve deyirsə 17 sentyabr artık mənim yadımdadır ki, 17 sentyabr elə bu imzalanma mərasiminin mərəfəsində biz elə bunlarla məşğul olduq. Xariclər Nazirliyindən bir yerdə, yani ki, dəvətnamələr falanlar, bunları qarşılamaq. Sonra kontraktın özünün bir neçə yadımdadır ki, kontrakt özü eğer görmüşsünüzsə bir 500 sayfə idi. Onu deməli Azerbaycan diline çevirmek, onu yani İngiliz diliyle müqayisə etmek iki dildeydi məncə. Onu yani ki sürət, bəli, texniki işler de çok idi. Ona göre bununla bir məşğul olduq ve ben deyirdim ki çok gergin bir vaxt idi. Biz hamımız çalışırdık ki hem mərasim özü, hem de ki imzalama mərasimi, hem qonaqlarımız vesaire bütün bu yaxşı keçsin. Artık benim çok sağ müsahibine göre bayramımız mübarek. Sizin böyle. Bu sözü demek istemesem de siz bizim kocaman çok sağ olun. İşçilerimiz yani. Hemşe cavan kalasınız. Çok sağ olun. Minnetlerim size. Teşekkür ederim. Ben de size can sağlığı arz ederim.